Salam dəyərli futbol sevərlər, dəyərli Qarabağ sevərlər. Yenə də hər kəs yatı, İqman komandası oyaqdır. Səhər-səhər yenə də sizlərə bir maraqlı proqram təqdim etmək istəyirəm. Dəyərli dostlar, şərhlər bölümündə gördüm belə bir şərh yazılıb ki, hə, nə olsun ki, Qarabağ uddu, nə qazandıq, nə əldə etdik. Bəli, nə əldə etdi Qarabağ komandası, Azərbaycan nə əldə etdi, bunlar barəsində qısa məlumat verəcəm sizlərə. Ekrana yaxın oturun, çox maraqlıdır dəyərli izləyicilər. İlk öncə maddi tərəfin vurğulayım. Əvvəlki verilişlərdə qeyd etmişdim. Qarabağ qrupda hər qələbəyə görə 630 min avro qazanacaq. Hər heçicəyə görə 210 min avro qazanacaq. Qarabağ komandası artıq qrupda 2 oyundan 1 qələbə qazandı və 630 min avro bu qələbəyə görə mükafat əldə etdi. Xatırladım ki, Qarabağ buna qədər 10 milyondan daha çox qazanc əldə etmişdi. 630 mində əlavə olunduğu üzrə dəyərli izləyicilər. Digər tərəfdən baxın. Qarabağ komandası transfer etmədiyinə görə, Freiburg'a məğlub olduğuna görə incimiş, bəlkə də uzaqlaşmış, azar çeşdiyində səmimi olmayan bir çox həmvətənlərimizi sevgisini yenidən qazandı. Bu da bir qazancdır, çünki növbəti oyunlar üçün biletlər satılacaq. Bu oyunda satıldı biletlər kifayət qədər. Bilet satışından kifayət qədər gəlir əldə etdik. Gələn oyunlar üçün azarkeş sevgisini qazandığı üçün yenə biletlər satılacaq, yenə də gəlir əldə edəcək. Bu maddi tərəfləri. Digər maddi tərəfindən də danışım. Reklamçıların, sponsorların diqqətini cəlb etdi. Artıq Avropa klublarına qalib gəldiksə, reklam verənlər, sponsor şirkətlər artıq Qarabağa belə deyək, Qarabağla yeni müqavilələr bağlamağa çalışacaqlar. Bu da önəmli idi. Bundan əlavə reyting halı qazandı. Reyting halı nə üçün önəmlidir? Növbəti illərdə daha zəif rəqiblərlə düşməsi üçün reyting halının yüksək olması önəmlidir. Bundan əlavə bu reyting halı təkcə Qarabağa yox, bütün ölkə üçün önəmlidir, çünki Azərbaycanı Avropa Liqasında 4 klub təmsil edir hər il və bu xal, qazanılan hər qələbədə bir xal 4 klub üçün bölünür və hər klub üçün 0,250 xal əlavə olunur. Yəni, bu o deməkdir ki, növbəti illərdə digər klublarımızda daha asan rəqiblərlə düşməsi üçün Qarabağ sanki zəmin yaradır. Bu da əlavə bir qazancımız. Azərkeş sevgisini və dünyada nüfuzu qazandı. Həm Azərbaycanda futbol sevərlər arasında, həm dünyada nüfuz qazanmağa başladı. Artırdı daha doğrusu nüfuzunu. Bundan əlavə azərkeşlərinin sevgisini biraz da çox qazandı və möhkəmləndirdi. Bu da gəlir. Təbii ki, nə qədər azərkeş sevgisi olarsa, o qədər daha çox gəlir edici. Həm maddi, həm mənəvi. Bundan əlavə qrupda ilk halını qazandı. Bax, bu da önəmli qazancdır. İkinci pilləyə yüksəldi, dördüncü pillədən. Bu da bir qazancdır. Qrupdan çıxmaq və qrupda lideri olmaq şanslarının davam etdirmək iddiasını ortaya qoyub. Əgər Qarabağ komandası NAT komandasına məğlub olarsa, artıq demək olar ki, qrupdan çıxmaq və qrup lideri olmaq şanslarını itirə bilərdi. Yəni, kağız üzərində bəlkə də qalardı. Bu qələbə ilə Qarabağ komandası göstərdi ki, mən də varam və qrupdan lider kimi həddə çıxa bilərəm. Bəli, bu çox önəmlidir. Bundan əlavə, dünyaya həm Qarabağ adını, həm də Azərbaycan adını bir daha tanımayanları tanıtdırdı, bayrağımızı uzatdı, hər tərəfdə təbii ki, Qarabağdan ən azından ermənilərin çox yaşadığı Fransada Qarabağdan kifayət qədər danışıldı. Saymaqla qurtarmaz əslində. Futbolçuların özləri üçün reyting qazanması və futbolçuların transfer qiymətlərinin qalxması, Qurban Qurbanovun dünya futbol arenasında nüfuzunun qalxması, yəni bir çox şeylər saymaq olar. Bundan əlavə, ölkənin ağır günlərində azərkeşlərə bəxş olunan sevinc. Bunlar hamısı qazancdır, dəyərli dostlar. Qazısın mənlə, yəyin ki. Çox maraqlıdır. Bəzi insanlar bu qədər qazancları görməzdən gəlməyə çalışırlar. Və
Qarabağ komandası növbəti oyununu Olympiakos komandasına qarşı keçirəcək Yunanıstanda. Və maraqlı qarşılaşma olacaq. Olympiakos komandası bir həftə sonra Bakıya səfər edəcək ayın 13-də. 6 oktyabrda Yunanıstanda, ayın 13-də isə Bakıda oyunlar keçiriləcək. Onu da xatırladım ki, Olympiakos ilə səfərdə keçiriləcək maç saat 23:00-da Bakıda keçiriləcək maç. Maç isə 20:45-də start göstərəcək dəyərli izləyicilər. Qarabağa Olympiakosla oyunda da ümidlər çoxdur. Əgər Olympiakosla növbəti 2 oyunda Qarabağ komandası qələbə qazana bilsə, əlavə olaraq 1.260.000 avro qazanmış olacaq. Bəli. Bundan əlavə qrupda liderliyini davam etdirməklə, daha doğrusu liderlik iddiasını davam etdirməklə 1 və 2-ci yerləri tutmaq üçün çalışır hal-hazırda Qarabağ komandası. Əgər 1-ci yeri tuta bilsə qrupda 1.2 milyon əlavə qazanacaq. Bu qələbələrdən qazandığına əlavə. 2-ci yeri tutsa 550 min avro qazanacaq. Və Qarabağ bu qazancı əldə etmək şanslarını davam etdirir. Və iddiasını ortaya qoyur. Və təəssüf ki, hələ bəzi insanlar Qarabağın Azərbaycan futboluna verdiyi töhfələri dərk eləmək istəmirlər. Azərbaycan futbolunun inkişafı üçün önəmlidir Qarabağın Avropada qalib gəlməsi. Bəli, Qarabağın bugün Avropada qazandığı uğurlar bizim yeni yetmələri, gəncləri futbol oynamağa həvəsləndirir. Və mən sizə adi bir 1-2 məqamı çatdırım. Türkiyə komandası 2002-ci ildə dünya çempionatında 3-cü pillədə yer aldı. Avropa çempionatında 2000-ci ildə səhvlənməsə qalib oldular. Qalatasaray Çempionlar Liqasında qalib oldu səhvlənməsə, yoxsa Avropa Liqasında 2002-ci ildə yoxsa 2000-ci ildə. Nəsə bu illərdə Türkiyə futbolu çox inkişaf eləmişdi. Həmin vaxtı Türkiyənin qazandığı uğurlar Türkiyənin sonraki illərdə futbolunda yeni gənclərin yetişməsində nə qədər təşkil verir. Və yeni gənclər artıq o həvəslə Türkiyə millisinin, Qalatasarayın qazandığı uğurlarının həvəsi ilə futbola yönəldilər. Bəli, bugün gəncliyimizin pis fərdişlərdən uzaq düşüb futbola digər idman növlərinə yönəlməsi vacibdir. Qarabağ komandasının Avropa Liqasında qazandığı uğurlar Azərbaycanda futbolun inkişafına böyük təkandır, bu danılmazdır. Verilişi çox uzatmaq istəmirəm, yəni ki, sizlər də mənimlə razı olarsınız. Fikirlərinizi şərhlər bölümündə mütləq yazın, dəyərli dostlar. Qarabağa uğurlar, sizlərdən isə böyük dəstək gözləyirəm. Videonu bəyənin, şərhlər bölümündə fikirlərinizi yazın, qoy videonu paylaşın ki, hər kəs görsün. Qoy Qarabağın uğurlarını sevinməyənlər, onlar kölgə salmaq istəyənlər də bilsinlər ki, Qarabağ komandası bir oyunda nələr əldə etdi. İndi isə sizə hələlik deyirəm. Növbəti verilişdə görüşəcəyik. Sağ olun.